Sahibkarlar banklardan kredit almaqda çətinlik çəkir. Onların bu problemlərini Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin sədri Orxan Məmmədov dilə gətirib. Bildirib ki, bununla bağlı onlara çox saylı müraciətlər var. Bəs iş adamları əsasən hansı mərhələdə çətinlik yaşayırlar və vəziyyətdən çıxış yolu kimi hansı addımlar atılmalıdır? ...10-20 min manat arasında maliyyə dəstəyi lazımdır, kredit lazımdır, onu banklardan biz ala bilmirik. Banklar da bir-bir gəzmişəm, banklar da deyirlər ki, 100 min manatdan aşağı kredit alana biz ümumiyyətlə heç nə vermirik, kredit zat ayırmırıq. Güzəşli. Mənə də lazımdır ki, Almaniyadakı kimi 0%-lə, heç bir faiz olmadan... kredit alım. Heç olmasa ən azı Azərbaycanda təsdiq olunmuş qanunlar üzrə 5%-6% ilə alabilirim. Bunu almaq mümkünsüzdür. Kiçik sahibkar Həzrətqulu Əhmədov Qubanın Rustov kəndində turizm fəaliyyəti ilə məşğuldur. Təbiətin qoynunda çay kənarında turistlər üçün inşa etdiyi qonaq evini tamamlamaq məqsədi ilə bankdan kredit almaq istəsə də buna nail ola bilmir. Sahibkarların üzləşdiyi bu cür problemləri şərh edən iqtisadçı Fuad İbrahimovun fikrincə, istənilən biznesin əsası maliyyə mənbəyindən asılıdır. Maliyyə mənbəyi baha olduqda biznesin gələcəyini proqnozlaşdırmaq da çətin olur. Onun sözlərinə görə bugün banklar kiçik, orta və mikro sahibkarlara krediti yüksək faiz və sərt girov tələbi ilə verir. Əlbəttə, bunun qarşısını almaqdan ötürü ilk növbədə maliyyə mənbəyi olmalıdır. Maliyyə mənbəyi də konkret olaraq günlərim, yəni biz banklara da irad tuta bilmirik, çünki onların da portfelində bu maliyyə mənbəyi olmalıdır. Günlərim bahalı portfel əldə edib bank onu müəyyən güzəşlə verə də bilməz, çünki nəticə itibarıyla özləri ziyanlı uzlaşır. Ekspert vəziyyətdən çıxış yolunu digər maliyyə mənbələrinin axtarılıb tapılmasında görür. O, ipoteka kreditləri ilə bağlı artıq müxtəlif maliyyə mənbələrinin olduğunu xatırladır. Qeyd edir ki, sahibkarlar üçün də belə mənbələr formalaşdırılmalı və buna nəzarəti də KOBİ-yə təmin etməlidir. Bu işlər kompleks şəkildə həyata keçirilməlidir ki, sahibkarlar da gələcəkdə hər hansı problemlə rastlaşmasınlar. Müxtəlif mənbələrdən kredit ala bilən belə sahibkar, məsələn, aqrar sektorda sonra suvarma problemi ilə rastlaşır və beləliklə aldığı kreditin və aldığı kapitalın artıq geri qaytarılması təhlükəsi yaradır. Müflüsləşmə prosesi yaranır və eyni zamanda da gördüyü iş tamamilə belə deyək, yararsız bir vəziyyətə düşür. Yəni bu baxımdan Orxan müəllimin qaldırdığı məsələ aktualdır. Xatırladaq ki, KOBİ-nin sədri Orxan Məmmədov sahibkarların kreditə çıxışının çətin olduğunu bildirib. KOBİ subyektlərinin kənar maliyyələşmə mənbəyi kimi əsasən bankların çıxış etdiyini, yüksək faiz və sərt girov tələblərinin olduğunu deyib. Həmçinin kənd təsərrüfatı ilə məşğul olan sahibkarların güzəşli kredit əldə edərkən üzləşdikləri zaminlik və rəsmi gəlir tələbinin də çətinlik yaratmasından söz açıb. Başqa bir problem isə regionlarda girov təminatının əksər hallarda banklar tərəfindən qəbul edilməməsidir. Bu problemlə bağlı həm Mərkəzi Bank, həm də Banklar Assosiasiyası ilə aktiv iş aparılır. Ülviyə Sabirqızı, Cəfər Talıb, Sərxan Mirzəyev, Vəfa Şəhlayı, İqtisadi Zona.